Qida Təhlükəsi Agentliyi də belə bir yoxlamalar aparıb və yenə də məlum olub ki, bu yoxlamalar çox ciddi problemlər olub. Daha çox məhsulların saxlama şəraitidir. Bəzi məhsulların mənşəyi istehsal hətta son tarixi bəlli olmayan mallar belə hal-hazırda satışa çıxarılır. Və istəyir deyilə həmin aktanın da mətbuat xidmətinin rəhbəri Mansur Piriyevlə bu istiqamətdə danışacağıq və qida təhlükəsizliyinin təmin edilməsi istiqamətində hansı işlər görülür? Təbii ki, burada həm də istehlakçı hüquqlarının qorunmasından söhbət gedir. Hər vaxtınız xeyir olsun, Mansur müəllim, salamlayırıq sizi. Salam, sabahınız xeyir olsun. Mən də hər birini salamlayıram və çox təşəkkür edirəm ki, bu qrafikalı mövzularla arkadaşlarımızın maarifləndirilməsində yaxınla kömək edir. Mansur müəllim, aparılan monitorinqlər haqqında bizi məlumatlandırardınız. Hansı qanun, daha doğrusu hansı qayda pozuntuları aşkarlanıb və bu daha çox hansı sahibkarlıq obyektlərində müşahidə edilib? Çox sağ olun suala görə. Mən əvvəlcə onu qeyd eləmək istəyirəm ki, əlbəttə qida təhlükəsizliyi agentliyi ölkəmizdə qida təhlükəsizliyinin təmin olunması, həmçinin istehlakçı hüquqlarının qorunması ilə bağlı olaraq yoxlama nəzarət tədbirlərini həyata keçirir. Bu qida zəncirinin bütün mərhələlərində fəaliyyət göstərən sahibkarlıq subyektlərinə aiddir. Və onu da bildirmək istəyirəm ki, ümumiyyətlə qida zəncirinin bütün mərhələlərində deyəndə biz yəni tarladan süfrəyə qədər həm istehsal, ilkin istehsal, daşınma, qablaşdırma, satış, yəni bizim süfrələrimizə həmin o qida məhsulları gələnə qədər bütün mərhələlərdə daşıdığı risk səviyyəsinə görə yoxlama nəzarət tədbirləri keçirilir və bu yoxlama nəzarət tədbirləri əsasən iki istiqamətdə əvvəlcədən həmin müəssisənin daşıdığı risk səviyyəsinə uyğun olaraq planlı yoxlamalar və eyni zamanda istehlakçılardan bizə daxil olan şikayətlər əsasında bilirsiniz ki, agentliyin minus qaynar xətti var və həmin o qaynar xəttdə daxil olan istehlakçı şikayətləri əsasında plandan kənar yoxlamalar keçirilir və bu yoxlamalar zamanı təbii ki, həmin o müəssisələrin fəaliyyəti, eyni zamanda məhsulların keyfiyyəti bizim laboratoriyaların imkanından istifadə olunaraq yoxlanılır və müvafiq tədbirlər görülür. Və sizin qeyd elədiyiniz hansı ki, bununla bağlı olaraq biz mütəmadi olaraq, yəni gündəlik agentliyin rəsmi səhifəsində də biz aparılan yoxlamalarla bağlı gündəlik məlumatlar yerləşdiririk. Həmin müəssisələrin adı, məhsulun əmcan nişanına qədər ki, bütün istehlakçılarımız, vətəndaşlarımız bunu bilsinlər, öyrənsinlər. Və az əvvəl qeyd elədiyiniz həmin o faktla bağlı da, bəli, mən onu qeyd eləmək istəyirəm ki, deməli, qida zəncirinin, mən az əvvəl dediyim kimi, mərhələlərində xüsusi risk daşıyan sahələr var, fəaliyyət sahələri var. Məsəl üçün, sizin dediyiniz məlumatla bağlı konkret desək, bitki mühafizə vasitələri, gübrələr, pestisitlər, agrokimyəvi maddələr də bildiyiniz kimi qida zəncirində çox önəmli və xüsusi risk daşıyan sahələrdən biridir və bununla bağlı olaraq da təbii ki, mütəmadi olaraq yoxlamalar keçirilir. Eyni zamanda həm təsərrüfat sahiblərindən, istehlakçılardan daxil olan şikayətlər araşdırılır və mən onu da xüsusən qeyd eləmək istəyirəm ki, indi bilirsiniz ki, yaz mövsümüdür və artıq ölkəmizin bütün ərazilərində əkinçiliklə bağlı şəxsi təsərrüfatlarda, müxtəlif belə deyək də, bitki təsərrüfatlarında tədbirlər görülür, insanlar bu sahədə qızğın iş gedir bu sahədə və vətəndaşlar həmin o kimyəvi, belə deyək də, agrokimyəvi maddələrdən, gübrələrdən, eyni zamanda pestisitlərdən istifadə olunur və mən bu məqamda xüsusi diqqət çəkmək istərdim ki, mütləq bu sahədə çalışan sahibkarlar qanunvericinin tələblərinə mütləq şəkildə əməl etsinlər. Eyni zamanda həmin bitki mühafizə vasitələrini istifadə edən sahibkarlar da, vətəndaşlar da mütləq həm təhlükəsizlik qaydaları çərçivəsində, həm də ki, normalara uyğun şəkildə həmin o kimyəvi maddələrdə istifadə olunması diqqət yetirsinlər. Çünki bilirsiniz ki, bu nəyə görə xüsusi risk daşıyan sahə hesabı olunur? Çünki bu məhsullar torpağa veriləndə bilirsiniz ki, biz əgər qida təhlükəsizliyinin qarşısında qoyulan hədəfi əsasən sağlam gələcək kimi biz düşünürüksə, təbii ki, torpaq sağlam olmalı və həmin o torpaqdan bu günləri istifadə olunan həmin o mühafizə vasitələri, agrokimyəvi maddələr əgər zərərli və qaydalar uyğun istifadə olunmursa, bu artıq bizim bu günümüz yox, eyni zamanda gələcəyimiz üçün təhlükəlidir. Çünki torpağa verilən həmin o maddələr və mənşəyi məlum olmayan, saxlama şəraiti pozulmuş, istifadəsi icazə verməyən maddələr hətta 10 illər boyu torpaqda qala bilir və bunlar bizim bu günümüzdə yanaşı gələcək nəsillərimiz üçün də təhlükə törədə bilir. Çox sağ olun. Minnətdarıq sizə, Mansur müəllim. Ətraflı şəkildə aparılan monitorinqlər barədə bizi məlumatlandırdınız.